Salam əziz və hörmətli izləyicilərim. Bu günlərəm yaşıl pomidordan turşu hazırlayıram. Artıq mən pomidorları yuymuşam. Doğradığım zaman düyünlək hissələrini, yəni saplaq hissələrini və qara hissələrini kəsəcəm. Pomidora əlavə etmək üçün bizə lazımdır bir baş sarımsaq, pətruşka, 2 xörək qaşığı qurudulmuş nanə qurusu, 2 ədəd acı bibər və 3 ədəd şirin bibərdən istifadə edəcəm. Əvvəlcə biz pomidorlarımızı xırda-xırda doğrayırıq. Qeyd etdiyim kimi qara hissələrini mən doğradığım zaman çıxarmışam. Üzərinə 2 xörək qaşığı şəkər tozu əlavə edirəm. 2 xörək qaşığı duz əlavə edirəm. Yəni duzlu sevənlər çox da əlavə edə bilərdilsin və doğradığım bir baş sarımsağı əlavə edirəm. 2 ədəd acı bibəri xırda-xırda doğramışam və zəfərən əlavə edirik. E, bu isə şirin bibərlərdir. Qeyd etdim ki, mən birini də artırdım. 4 ədəd şirin bibərdən istifadə etdim. Və üzərinə quru naneni əlavə edib yaxşı qarışdırırıq tamamilə duzu şəkəri bir-birinə yaxşı qarışır və 2 saat bu qaydada saxlayırıq. E, pomidorlar e, saxladığımız zaman görəcəksiz ki, azalır, şirəsini verir və e, az olur. E, sanki yapırılır, yəni azalır. İndi isə mən bankaya yığacam. Kişniş e, zoğlarından istifadə edirəm, tumlu, bir də şüyütdən bankanın alt hissəsində mən qişnişə şüyüdü soqlarını yerləşdirirəm və sonra pomidorları yığıram. Təxminən bankanın yarısına çatdığı zaman mən 3 yarpaq dəfnə yarpağı əlavə edirəm, 3 ədəd və qalan hissəsinə də pomidor əlavə edirəm. ee və bankanın üzərinə yenidən 2 ədəd də dəfnə yarpağı əlavə edirəm. Çox sevənlər bibərini e, artıq da əlavə edə bilərlər. Dibərli sevənlər, hansı ki, pomidorun öz, öz suyu, şirəsi var idi, üzərindən bank bankaya əlavə edirik həmin suyunu. Qalan hissəsini isə mən 6 faizli alma sirkesi əlavə edirəm banka dolana qədər. Qeyd etdiyim kimi, duzunu istəyənlər artıq əlavə edə bilərlər. Ağzını bağladıqdan sonra bankanı tərsəsinə çeviririk ki, sirke ilə su bir-birinə qarışsın. İnanacağıq, siz dərəcədə dadlı, çox da duzlu olmayan turşularımız alınır. Əyr videonu bəyəndinizsə like etməyi, kanalıma abunə olmağı, hazırladıqdan sonrasa öz rəy və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Sağ olun, sağlamlıqla qalın. Gələn görüşlərimizə qədər.